Bakıxanov qəsəbəsi 11 nömrəli poliklinikaya yaxın ərazidən 4.4 sotun üzərində 2 mərtəbəli bir həyət evi satışa çıxdı. Bura həyət hissə. Buradan girişdə hol hissə, solda mətbəx yerləşir. Evin döşəməsi laminatdır. Birinci mərtəbədə 2 otaq var. Birinci otaq böyük bir qonaq otağı. İnfrastruktur baxımından çox əla bir yerdə yerləşir. Marşrut xəttinə yaxındır. Burada isə birinci mərtəbəyə aid olan yataq otağı və ümumi bir hamam otağı. İkinci mərtəbədə 3 otaq, bura geniş bir otaq və 2 yataq otağı. Birinci yataq otağı və ikinci yataq otağı. Evin satış qiyməti 265 min manatdır. Əlavə məlumat üçün 070 644 99 31 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.